Təcili bir qiymətə həm şəxsi istifadə üçün, həm də taksiyə yararlı avtomobil axtaranlar üçün 2031-ə kimi taksi buraxılışı var avtomobilimizin. 2017 avtomat surətlər qutusudur. Xadavoy motor, korobka əla, təkərlər yeni disk təkərləndir. Salonu tam səliqəli bir vəziyyətdədir. Ekonom bir modeldir. Avtomobil çox münasib bir qiymətə satılır. Sahibinə pul lazım olduğu üçün 10.500 manata. Avtomat surətlər qutusu, kondisioner, peçi işlək, 190 min probekdədir. Bax, salonu ümumi göstərirəm. Tam əla bir vəziyyətdədir. Bir daha qeyd edək ki, avtomat surətlər qutusudur. Təkərlərinə kimi yenidir, kosmetikaya ehtiyacı yoxdur. Opel Corsa modelini istəyənlər bax tələssinlər. Bax, xadavoy cəhətdən əla, motor korobka əla bir vəziyyətdədir. Defekti bir dənə arxa bu gördüyünüz stopun üz şüşəsində qırıq var, bu qədər. Bax, belə bir xudmani, səliqəli, dediyimiz kimi həm taksiyə yararlıdır, həm şəxsi istifadə üçün yararlı bir avtomobildir. Tələsin. Yəni bu qiymətə də nə almaq olar? Bax, biznes məqsədi ilə də, bax, taksi sürən qardaşlarımız üçün də çox yararlı bir avtomobildir. İstərsə də qeyd elədiyimiz kimi şəxsi istifadə üçün, yəni ekonom bir model, avtomat surətlər qutusu, 10.500 manat verməklə bu avtomobili əldə eləyə bilərsiniz. Ünvanımız Köhnə Günəşdə Mirtağı məscidinin yanında yerləşir. Əlaqə nömrəmiz səhifədə qeyd olunubdur. 070 313 13 19. Kim də öz avtomobilini real satırsa, əlaqə saxlasın həmin nömrə ilə, tez bir zamanda avtomobilin satışını eləyək. Buyurun, inşallah xidmətinizdəyik.